Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir ayçı tanınmış toy aparıcısı Akif dünyasına dəyişib. Milli Az xəbər verir ki, musiqiçilərin arasında çox populyar olan sənət adamının ölüm səbəbi hələlik məlum deyil. Çox pis oldum, Allah rəhmət eləsin, amin, amin, yeri cənnət olsun, amin, amin.